Canım ne demişəm çıxıb da aşkım? Ne demişəm çıxıb? O insanlar özləri belə mat qalıb ki, bu bunları hardan bilir? O din kobolk canımsan. Sən mənə şək ediyorsun, böcəyim. Çox sağ ol, eyn. Buyur. Az əlim dəydi bir dəqiqə. Əlim dəydi, bu, o din ko üzürsə. Bana gelsin. Çiçim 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 sen Nazif. Çiçim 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 hayta çiç. Gel. Duca, duca Ahmet diye. Duca, duca. Kozdağ. Bir yazmır, iki yazmır. Başka kısım sen. Düzdü ne inirdi? Limuş ne haber? İyi misin de ne haber? Bazıları özünü sana okşadır. Niye bu kadar özünü ağalı sayırsan ama değil? O sözü sen bana yazırsan, sen ben oradan öyle görürsen ki o sözü yazırsan. Mesela ağıl söhbət elədim burada. Ölürəm də, yox əmək attı. Lala çox sağ ol. Ben deyirəm hətəm, bu deyir götəm. Salam yerli, salam. Aliment alırsan, bəli, ayam 1200 manat aliment alıram. Yalan değdi, sevgisi çok ayandı. Ölürəm. Virtual isteyenler, ay senin virtualına da, sənə də, ki, sənə yazan başına da. Ay, yoxsa böyle bunu kurtarır. Tutuldum savar anatta, gedeceksen zor kızan. Allah bu ne mahnı dokuyram Allah, anayam eymen. Var yoxuna nelet başım kaçmak. Siz yazan kişilere, el pengot verim. Yesinler çayla, gitsinler. Ucu, ucu, ucu. Heyecan neydi, bir dayan neydi, öldürer beni, heyecan neydi. En çok sağ. Seyyar. Ay sen yar. Ne dedi gaga? Ha? Ne dedi? Oyunu. Dediğin söz xatır ve devse bir de Ayxan. Ali Ali Xan duru Ayxan. Ce yeri ve bala. Allah seni güldürsün. Evin son beşiği Ayxan. Hardan çıxdın sen? Hello, hello. Sen yatmışsan. Yatmışam da görmüşsən. Görmüşsən yatmışam gözlərim yumuludur. Sənin şübət cin girib xanım, sən məni bu dəqiqə oyaq görürsən. Divara bax. Qorxma arxaya bax. Dur kravatdan. Ayağını yerə qoyma, hoppan düş. Ayağını yerə qoysan taxtın altından bir əl yapışacaq. Tuvaletə gedəndə arxaya baxa-baxa getmə. Nütazda oturanda bir əl çıxacaq oradan. Kərtənkələ. İçi çox sağ ol. Aslında ben yatmışım, sen ben oyaq görürsün. Sadece sen elə bilirsin ki, ben yatmışım. Dur tepti tıxtı ile yatmışsan, yatırsan, ucu. Sen ne eyvallahsın, ben nağa yiyem. Kofi istiyorum. Direkt yaz. 70 manatlı hal hazırda kofiler. İsteyen direkt yazsın. Biraz mədəm, Mustafayev. Ay, mizə, sən aparam kolun dibinə. Deyirik. O tibia, başa düşmürəm. Leman, sən nə cəb belə sözlər? Nə sözlər? Sənə tərbiyəni kim verib? Musiqi müəlliməm. Dedi do, dedim doğanıvı, dedi mi, dedim minənivi, dedi ru, dedim düşənivi. Sonra da baxdım ki, musiqi müəlliməsi verib mənə tərbiyəni. A, sənin növ lazım? Xoşun gəlmir, orada X işarəsi var. Bas çıx çölə də. İxlasdan əsər qalmayıb deyəndə ki, elə bilirsiniz həzi deyəndə, bütün günü namaz qılıb, Quran ayələri oxuyub, avratın təzən bir də namaz qılıb, Quran ayələri oxuyub, məscidə girib məsciddən çıxırlar. Sizin aləmdinizdə onlar ancaq gözümüzün qabağında ancaq namaz qılırlar, Allahla danışırlar. Artistikatikaya da gedirlər, hər şey deyirlər, ay bacı, onların özəl həyatları var.
Şef size siz. İhlas tev olanda ne olur ço? Beyquş. Əvvəl həci deyəndə kim yada düşürdü? Ölülər, din, namaz, indi müğənnilər. Təbii ki, bəzilər. Həci sözünün təzə mənası sponsor deməkdir. Əvvəl molluya baxanda yas yadımıza düşürdü. Meyit. İndi molluya baxanda nə yadımıza düşür? Cadu, əməl. Molla bilmir, yasda moiz oxusun, yoxsa onun bunun zadına baxsın. Təbii ki, bəzilər. Məsəl var, bir molla... Nə yəqin, atalar bunu vaxtında görüb deyib. İndi o ataların gördüyünü biz görə-görə gəlirik. Onlar indi rəhmətullahu, bərəkətullahu, əbzəbillahi minəşşeytanirəcim. İndi onların gördüyünü, təkrarını biz görürük. Görə bizim atalar nə deyəcək? Günah qazanırsan, mənim bəndəm. Əgər mən günah qazansam, gəlib mənə bir damcı da olsa, cənnətə girəsi olsam, o cənnət quşundan bir damcı mənə də verərsən. Ətəfəz qırt əsbirdə dinah qayyan ilən mən, qışqardıq. Əxotu da var, Peter. Ləman, adın nədir? Adım Xosrov. Mənə süpürgə soxmayacaqlar o dünyada, məni promoy sürüyəcəklər. Mənim cildim siratın o tərəfindən ucu bu tərəfinə gələcək. Məni bir sənə qayracaqlar. Məni qır qazanında diri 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 diri. Başımı çıxardacam soxacaqlar, başımı çıxardacam soxacaqlar. Az mənə bir gün verəcək. Allah Allah, sən saxla, mən saxlayam bura. Amma sən cənnətliysən ha, o mən yazmışsan, sən yandıracaqlar o dünyada. Səni danışmışam orayla, Əzrail ilə mən siv yazım var axı. O gün dedi, niyə ölmürsən? Mesaj attım, dedi, bəs zəyzat çatmır da. Gec-gec gəlir siv yaz. Bəs şeydir, adı nədir? Sənə soruşmuşam, yerin rahatdır, qırmızı xalçada qarşılayacaqlar. Divanı, kreslosu, yatağı, meyvə də ki, dayı, ürəyin istəyəmi. Burada nə yeməmsən, orada hamısını yedirdirəcəklər sənə. Yəni, nəyin dadına baxmamsan, orada hamısı qapıda səni gözləyir. Deyiblər, narahat olmasın, narahat olmasın. O, bura gələndə ona elə bir təmtəraf verəcək. As, sənin cənnətin hazır deyib, azı, sən xəbərin var. As, sən nə oturmuşsan, mən sənin yerim olsam, çoxdan özümü öldürərəm, Oğlanla elə tutmuşuq, əllərimizi birinci vuracaqlar, sonra başqa yerlərimizi. Rəşad çıxsın. Gözümüzlə zina eləmişik, gözümüzü. Oğlanlar, qızın yanında baxmışsınız, qızlara. O gözümüzü, xəyanət edən yerlərimizi. Hazırlaşın. Madam Mabel'in mavi geceleri sizi gözlüyor. Ne için deşen ay? Aya, aya, aya. Ya, ya. Tut, tut, bas bayra buradan. Sen ölenlerimin körü. Ne için sıçtı bura serser? Salam meleğim. Ay balam, oruçluq aydı deyəndə ki, bacı bura məcid döyür, mən axıl döyürəm, məciddə oturan rahibə döyürəm, mən əstağfurullah minət şeytan dirəcəyim, tərbiyə məlliməsi döyürəm, qurban olum sənə, xoşun gəlmir, təbdir çıxsa, ay bala, TikTok, siz başınız xarabdır, bura əyləncə yeridir, siz buranı mama papa verir şaxtaramdır, nədir bura, ay bacı, nə istəyirsən, nə istəyirsən, nə də, də, aç kimi taxacam, sabahdan sarışqamı giyinəcəm, oturad, təzə məllim əviz. Geçmişəm, ey qardaş. Sevgilimdən ayrılmışam. Ayrılmışam, sən nətər sevgilin olur, ay bacı. Ağlaya-ağlaya ev aldın, yalansız sənin. Özüm başa düşdüm. Yalan deydi dünyası dünyasıydı. Andı sende andı onun adıydı.